Aloha. Bu söz Hawaiian dilindədir. Bir çox pozitiv mənalarda işlənir. Salamlama kimi, necəsən və ya güman edirəm yaxşısan kimi mənalarda işlənir. Və bu video mənim Hawaii'dəki son videom. Bu arada bike kimi işləyəm hal-hazırda. Və sizə bir video çəkmək istəyirəm. Hansı ki Hawaii'da yaşamaq necədir? Mən Hawaii'da yaşayaram, ya yox, bu barədə danışmaq istəyirəm. İlk öncə deyim ki, Hawaii'da yaşayan ilk Azərbaycanlı mənəm. Buna, yəni araşdırmalarım nəticəsində qərar vermişəm. Nəyə görə? Çünki bir çox yerdə soruşturma apardım, tanışlardan soruşdum. Heç kimin Hawaii'da indiyə kimi yaşadığı ya da ki, hal-hazırda yaşayan bir Azərbaycanlı barəsində məlumatı yoxdur. Və çox güman ki mənəm. Hawaii'ya işlə bağlı gəlmişdim, sizə demişdim bunu əvvəlki videoda da. 16 gündür buradayım, sabah qayıdıram Los Angeles'a və sizə məlumat vermək istəyirəm, bura necədir və bu 16 gündə nələr yaşadım, yəni necə təəssürat bağışladı və yaşamağa dəyərmi? Bir Hawaii'da yaşayan kimi, qonaq kimi yox, yaşayan biri kimi məlumat vermək istəyirəm. İlk öncə nəyə görə Hawaii'da yaşayardım onu deyim. Mən Los Angeles'la müqayisə eləyəcəm. Birincisi qiymətləri Los Angeles'dan çox münasibdir. Yəni hardasa eyni səviyyədədir. Çünki Hawaii kimi bir gözəl bir yerin Los Angeles'la eyni qiymətləri olması zaten mənim bura köçməyimə başlıca səbəblərdən biridir. Kirayə qiymətləri demək olar ki Los Angeles'dan hətta biraz da ucuzdur müəyyən yerlərindən. Nəzərə alsaq ki, Hawaii'nin hər yeri gözəldir və hər yerində yaşamaq mümkündür. Yəni public transportu və digər şeyləri nəzərə alıram. İkincisi, ərzaq qiymətləri münasibdir. İlk öncə mən gəldiyimdə Safeway və digər Foodland kimi kiçik mağazalara getdim. Orada ərzaq qiymətləri olduqca bahaydı. Amma indi Costco'dan alışveriş elədim və ərzaq qiymətlərinin münasib olduğunu gördüm. Və ərzaq qiymətləri ilə yanaşı digər şeylərin də hamısının eyni qiymətdə olduğunu gördüm. Yəni hansı ki eyni məhsulları Los Angeles'da da burada da eyni qiymət alırsınız. Və yaxşı bir şeydən biri də satış vergisinin aşağı olmasıdır. Ümumiyyətlə vergilər burada aşağıdır. Satış vergisi də buna daxildir. Satış vergisi Los Angeles'da 11%-ə gəlib çıxırıcı. Yəni burada amma 4,3%-dir. Və bu da 2,5% demək olar ki, Los Angeles'dan aşağıdır. Yəni bir məhsulu, 1000 dollarlıq bir məhsul alırsınız. Nəzərə alsaq ki, aylıq aldığınız məhsullar 1000 dollar civarındadırsa və siz təsəvvür edin ki, Los Angeles'da 110 dollar əlavə pul ödürsünüz, burada 40 dollar əlavə pul ödürsünüz. Və nəzərə alsaq ki, bunu davamlı olaraq alırsınız və belə bir fərq çox gözəl bir fərqdir. Havası çox gözəldir, çox təmiz havası var. Ən vacib şeylərdən biri public transportation-dır. Metro yoxdur burada, amma marşrutlar çox qəşəng işləyir. Metroya zaten hamı maşını var, amma metro deyirəm, bir müddət yeni gələnlər üçün məsləhət görüləcək bir şeydir. Benzin qiymətləri eynidir. Los Angeles'dan buranın qiymətləri eynidir. Hətta demək olar ki, burada bir balaca da aşağıdır. Kommunallar eynidir. Qazanc da eyni işi görənlər üçün eynidir zaten. Təhlükəsizlik baxımından da yaxşıdır. Çünki burada hər tərəfdə, hər küçənin başında, hətta mənim qaldığım küçədə belə iki dənə bir küçənin girişində, küçənin çıxışında polis dayanır və daimi gəzən polisləri görə bilərsiniz burada. Çünki bilmirəm nəyə görə dəhşət polislər var burada və çox qoruyurlar yəni insanları, belə deyək. Əgər siz Hawaii'da yaşamaq qərarına gəlirsinizsə, ilk öncə suyu sevməlisiniz. Çünki burada su hər yerdədir. Yəni zaten ada yerdə, Hawaii adaları adalar olduğu üçün burada siz gərək suyu sevəsiniz ki, burada yaşayasınız. Çünki hamı surf eləyir. Hər tərəfdə bütün insanlar surfinglə məşğuldur və yəni velosipedin yanında belə surfü daşıdığını, maşının üstündə, deyə arxada gedirdi. Görürsünüz yəqin ki. Yəni maşının içində, üstündə, hər yerdə, hər evdə, hər parking qarajda surfing var. Bu da insanları yaşama daha da itəliyir, belə deyək. Çünki həqiqətən bir neçə axşam mən surf eləyənlərə diqqət elədim. Yəni onlara baxaraq mənim əsəblərim sakitləşdi, onlara baxaraq mən elə bil ki, ruhum qidalandı. Təsəvvür eləyin ki, onların yerindəsiz və surf eləyirsiniz. Çox maraqlı bir şeydir. Hawaii'da həmçinin hər yaş dövrü üçün yaşamaq üçün əlverişli yerlər var. Hal-hazırda olduğum yer cavan nəsil üçün yaşamalı yerdir. Dağın digər tərəfi yaşlı nəsil üçün daha əlverişli yerdir. Çünki orada sakitçilikdir. Daha pensionerlər yaşayan bir yerdir. Ortada yəni 30 dəqiqəlik məsafə var əslində. Çox məsafə deyil. Hər yerdə eyni şərait var. Hər yerdə mağazalar, supermarketlər, mallar, hər yerdə eyni şərait var. Sadəcə hər yaş üçün əlverişli şərait daha mövcuddur orada. Yəni, bu tərəfə nəzərən. Çünki burada daha çox barlar, klublar da daha çox yəni əyləncə məkanları var.
Nəyə görə yaşamazdım? Ona görə yaşamazdım ki, birincisi Azərbaycanlılar yoxdur. Azərbaycanlılar olmayan yerdə çay yoxdur. Çay olmayan yerdə yığıncaq yoxdur, piknik yoxdur, qonaqlıq yoxdur, kebab yoxdur, heç nə yoxdur. İlk Azərbaycanlı mənəm və adada təkəm elə bil ki, yəni survive edirəm. Yəni çünki həqiqətən çox çətindir. Yəni bir dostunun zəng eləyib bir dostunla görüşə bilmirsənsə, qəlyan çəkə bilmirsənsə, çay içə bilmirsənsə, yəni bu sənə çox əziyyət verir burada və tək yaşamağın da heç bir mənası yoxdur yəni. Mən belə öyrəşməmişəm. Yəni bu mənim ən başlıca səbəbimdir. Çünki dostlarım yoxdur və bu mənim üçün çox əziyyət verir. Azərbaycanlılar olsa da deyək, İkincisi, burada çoxlu sayda evsizlər var. Bu biraz narahat eləyir adam. Evsizlərin olması əslində o Hawaii-nin bahatçılıq olmasının anlamına gəlir. Və Hawaii həqiqətən bahatçılıqdır. Amma mən müqayisə eləyirəm Los Angeles-dan. Los Angeles-da da homeless-lər var, yəni evsizlər var. Və buna görə də, yəni Los Angeles-da da müəyyən bahatçılıq var. Ona görə bu fərqi Los Angeles-dan elədiyim üçün bir o qədər bahatçılıq deyil bura. Hətta bəzi şeylərdə ucuz qiymətlər var və vergi də çox aşağı olduğuna görə burada bayağı ucuzluq var. Sonra mənim ən çox qorxduğum şey təbii fəlakət, zəlzələ olsun, tufan, nə bilim, qasırğa, tsunami olsun. Burada da hər an tsunami qorxusu var. Çünki Hawaii adalarının ən böyük adası Hawaii Island deyilən yerdə hal-hazırda aktiv vulkan var və bu vulkan əgər oradan püskürərsə, burada 30 metr hündürlüyündə tsunami olacaq. Yəni bu gördüyünüz, indi mən video qoyacağam bura, bu gördüyünüz binaların hamısını simulyasiyonla yoxlayıblar. Yəni bu binalar uçacaq yəni o tsunami nəticəsində, çünki o vulkan lavası okeana çökdükdə və həmin okean suyu dalğasını, su dalğasını düz yəni üzbəüzdə olan bu adaya, yəni Waikiki Beach-ə, yəni bunun digər arxa tərəfində belə bir təhlükə yoxdur. Yəni o hal-hazırda oturduğum yerdə tsunami təhlükəsi var. Çünki üzbəüzümdə hal-hazırda mənlə üzbəüz olan yerdə böyük bir ən böyük ada var və ən böyük vulkan var. Yəni oradan gələn tsunami bütün buranı basacaq. Yəni bu bir gün olacaq, Hasan olacaq, ən böyüyü 46-cı ildə olub, ən sonuncu 2011-də olub və yenə də olacaq. Bu mənim üçün qorxuducu bir şeydir. Bəlkə arxa tərəfdə yaşayaram, yəni o dağların o bir tərəfində, sakit tərəfdə, amma burada mən yaşamaq istəmərəm. Yəni yaşamaq istəmərəm dedim, yaşayıram hal-hazırda. Bəlkə bu gün oldu, bilmək olmaz. Ümumiyyətlə deyirəm ki, belə bir qorxuya görə yaşamaq istəməzdim. Səhiyyə, təhsil və bu kimi digər xidmətlərin məlumatım yoxdur necədir deyə. Bu barədə fikir deyə bilməyəcəm. Amma hal-hazır ki, mənim fikrimə görə bir neçə azərbaycanlı dostum olsa burada, mən yaşayaram. Yəni, digər şeylərin hamısını həll eləmək olar. Bir dənə azərbaycanlı problemimiz var, onu da həll eləsək, yaşamaq olar. Buranın yerli əhalisi asiyalı olduğunu, çoxsu asiyalıdır və bunların dili belə, yəni Hawaiian dilidir. Zaten sizə əvvəlki videolarda demişdim. Asiyalılar ümumiyyətlə çox kriminal deyil. Yəni Amerikan millətinə baxanda, Avropalılara baxanda Asiyalılar nisbətən sakitdir. Ona görə biraz buranın kriminalı aşağıdır. Amma ümumiyyətlə var kriminal, təbii ki, hər yerdə, Amerikanın hər yerində var. Bu biraz yəni bir növ üstünlüyüdür bunun. Bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Maksimum dərəcədə qısa videolar çəkəcəm bundan sonra, çünki çox uzun danışıb başınızı ağrıtmaq istəmirəm və təşəkkür edirəm videoya baxdığınız üçün. Yeni videoların gəlməsi üçün kanala abunə olmağı və bəyən butonunu basmağı unutmayın. Həmçinin kanala abunə olduqda yanda çıxan zil işarəsinin üstünə basa bilərsiniz ki, yeni videolar gəldikdə xəbərdar olasınız. Çox sağ olun, özünüzə yaxşı baxın. Mahalo.